İran İslam Respublikasından birbaşa olarak Milli Qina Fondumuzun məhv edilməsi məqsədi ilə göndərilən küllü miqdarda narkotik vasitələrin ölkə ərazisində qanunsuz dövriyyəyə buraxılmasının qarşısı növbəti dəfə Daxili İşlər Nazirliyi tərəfindən qətiyyətlə alınıb. Nazirliyin Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşlarının daxil olmuş əməliyyat məlumatı əsasında Qaradağ rayonu ərazisində həyata keçirdikləri tədbir nəticəsində paytaxt sakinləri Rövşən Zamanov və Röyal Baloğlanov saxlanılıblar. Onların avtomobilinə və yaşadıkları evlərə baxış zamanı hər iki şəxsə məxsus 112 kg, o cümlədən 30 kg heroin, tərkibi psixotrop maddələrlə zənginləşdirilərək, yüksək təsir edici xassiyyə malik olan 52 kg qurudulmuş marihuana, 30 kg metamfetamin və narkotiklərin satışında istifadə etdikləri 2 ədəd elektron tərəzi aşkar edilərək götürülüb. Rövşən Zamanov və Röyal Balıqlanov narkotik vasitələri İran vətəndaşı, Hadı adlı şəxsin vasitəsilə Sərhədyanı bölgədə yerləşən İmişli rayonu ərazisində gizlədilən yerdən Bakı şəhərində müxtəlif ünvanlara çatdırıb pul qazanmaq məqsədi ilə əldə etdiklərini bildiriblər. Sonuncu əməliyyat zamanı İrandan Azərbaycana narkotik vasitələri qeyri-liqal yollarla göndərən kanallardan daha birinə güclü zərbə endirilib. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, hər iki şəxs barəsində həbs qəti imkan tədbiri seçilib. Əməliyyat tədbirləri davam etdirilir.